20 yanvar faciəsi xalqımızı ateizmdən xilas etdi. Qanlı yanvar faciəsi Azərbaycan xalqını ateizm düşüncəsindən xilas edib, öz fitri inancına, yəni tohidə, tək Allahlığa qaytardı. Bu, Azərbaycan xalqı üçün çox böyük və ağır bir itki ilə nəticələndi. Yüzlərlə vətəndaşımız şəhid oldu. Bu faciə bizim üçün çətin və ağır olsa da, şəhidlərimizin qanı hədər olmadı. Biz bir xalq olaraq öz müstəqilliyimizi qurduq. Azərbaycan müstəqil oldu. Bu da məhz şəhidlərin qanı və 20 yanvar faciəsi sayəsində oldu. 20 yanvar şəhidlərinin qanı, həmçinin müqaviməti bizi kommunizm ideologiyasından çıxarıb İslam ideologiyasına qədəm atmağımıza səbəb oldu. Bu, 20 yanvar faciəsinin nəticəsidir. Nəticənin böyüklüyü, səbəbin də böyüklüyünü göstərir. Yüzlərlə insanın amansız qətlə yetirilməsi qətliam deməkdir. Bu, ağır faciədir. Bu faciəni həzm etmək çətindir. Hər il 20 yanvar şəhidlərimizin olduğu şəhidlər xiyabanının ziyarət edilməsi azalmır, əksinə artır. Bu da xalqımızın şəhidləri olan bağlılığı və eşqinin göstəricisidir. Xalq öz müstəqilliyini, qardaş bacıları, övladları və həyat yoldaşlarının qanı üzərində qurub. Bu qanlar xalqın sərmayəsidir. Müstəqilliyimiz qanımızla alınıbsa, qanımızla da qorunmalıdır. Nə qədər ki, 20 yanvar Qarabağ şəhidlərimiz yaşayacaq, müstəqilliyimiz də o vaxta qədər yaşayacaqdır. Çünki nəticə öz səbəbinə bağlıdır. Azərbaycan xalqına, xüsusilə də 20 yanvarda şəhid olanların ailələrinə, yaxınlarına dərin hüzünlə baş sağlığı verirəm. Salam olsun qeyrətli övlad tərbiyə edən analara. Salam olsun şəhidlərə. Allah şəhidlərimizi Kərbala şəhidləri ilə məşhur etsin. Salam olsun şəhidlər sərvəri Həzrət Hüseynə. Hacı Abgül Süleymanov. Qeyd edək ki, Hacı Abgül Süleymanov 19-undan 20-sinə keçən gecə mitinqlərdə iştirak edib. O vaxt onun 13 yaşı olub.